Biz dünyanı bölmemiştik senin benime. Gözlerimiz birbirinin oduna şerik. Ağ qanattın bağdadlanan ağ yelkenime. Lügətlerde dəfn etmişdik riyanı şerik. Tilsim açar, buxov açar sözün açığı. Yalan atı cilovladı düz düşer attan. İkilikdə qulağına pıçıldadığım sözler indi tikan olur dilimin altta. Mən yuxuda idim neçə il əvvəl. Son ünvanım sel ağzında uçuq çadırdı. Yaman gözə şişələnən buynu sədəfə. Bu daş çoxdan atılmışdı, indi çadırdı. Dükələdim, sürüklədim ayaqlarımda. Ürəyimdən ürəyinə gidən yolları. Nə yaxşı ki gönü uçurum bıçaqlarımda. Aylı günlü insanlıymış vətən yolları. Gərək mələ olmayıydı deyirəm hərdən. Gərək, gərək. Ömür keçdi, 50 doldu. Gərək nədir bu gərəksiz düşüncələrdən? Elə necə olmalıydı, elə də oldu.